İndi isə gəlin biz çalışaq ki telefonumuzun ekranından görüntünü izahı yazmağa başlayaq. Hal-hazırda mən bu izahı mənim telefonumda quraşdırılmış zapis ekran. Bax belə bir application var. Bunun vasitəsilə yazıram. Bu telefonun üzərində gəlib. Bəzi telefonların üzərində gəzir. Bəzilərində yoxdursa onu nə edirik? Play Market'a daxil oluruq. Və yaxud da App Store'a. Yazırıq bura Screen Recorder proqramı. Açılan proqramlar çoxdur. Baxırıq hansı proqramın belə deyək reytingi yuxarıdırsa onu yükləyə bilək. Məsəl üçün birinciyə baxaq. Eyni zamanda proqram haqqında aşağıda kommentlər var. Kommentlərə də baxa bilərsiniz ki, istifadə edənlər hansı rəyləri yazıblar. Və burada görürsünüz hamısı izahları qeyd olunub. Proqramı quraşdırırıq telefonumuza. Gözlürük burada müəyyən faiz var. Faiz yükləndikdən sonra artıq bu quraşdırma gedəcək. Aha, faiz yekunlaşdı. İndi quraşdırılır. Aha, quraşdırıldıqdan sonra biz burada açmaq düyməsini vururuq. Proqram açılır. Proqram açıldıqdan sonra burada nə eləyə bilərsiniz? Bu düymələri göstərməsini vura bilərsiniz. İstifadə eləyə bilərsiniz buradan. Bu proqramın izahını göstərir ki, bu düymələr var. OK. Artıq biz istifadə etmək vurduqda bizə deyir ki, bütün fayllara istifadə eləməyə icazə versin. Bəli. Aşağıdakı qırmızı dairəni vurduqda artıq belə deyək də görüntü yazılmağa başlayacaq. Ondan sonra düyməni vurandan sonra görəcəksiniz dəqiqələr gedir. İndi mən vurmuram. Çünki müəyyən problem olacaq. Mənim indi yazdığım videoda bəzi görüntülərə icazə verməyəcək. Vurduqdan sonra artıq telefonunuzun içərisinə daxil ola bilərsiniz. Qalareyaya daxil ola bilərsiniz. Hər hansı testi açıb onun üzərində izah verə bilərsiniz. Belə bir işləri görə bilərsiniz burada. Və izahı verdikdən sonra yenə proqramın içərisinə daxil olursunuz. Proqramın içərisinə daxil, bu reklamlar gələcək, reklamları bağlayarsınız. Aşağıdakı qırmızı düyməni vurursunuz və proqramı deaktiv edirsiniz. Proqram, gördüyünüz kimi video yuxarıdakı kimi yaddaşda qalır.